Ne diyenleri ee, besti besti. Senle ciddi tanışmalıyım. Kararları ver ben veririm. Sabahir. Bir iki saat mi Hesabı atıverir miydin sen ha? Mustafaev Namik Sevda Beste'de ne oldu ki? Bu bir hevesgâr çekiliş olup Yəni sadəcə olaraq biz özümüzü sınamaq istədik və mələlə gəlir ki, professional olmayan bir çəkiliş qrupu olaraq bu bizdə pis alınmadı. Düzdür, kimsə bəyənərsə, kimsə bəyənməyəcək, yəni bu normal bir haldır. Və hər bir fikir, hər bir irad bizim üçün çox əhəmiyyətlidir. Yəni fərq etməz ə, pozitiv və ya neqativ fikirlər, yəni hər bir irad, hər bir fikri, fikir bizim üçün çox dəyərlidir. sadəcə olaraq ə, film barədə fikr və iradlarınızı bildirməzdən öncə ə, filmə diqqətlə baxmağınız tövsiyə olunur. Çünki çəkiliş zamanı ə, bizim üçün vacib olan məsələ o idi ki, hal-hazırda aktual olan, aktual olan mövzulardan birinə toxunmaq idi və biz bunu elədik. və mənə elə gəlir ki, e, rayon səviyyəsində, rayon şəraitində, yəni belə bir mövzunu işıqlandırmaq, belə bir layihəti e, hərsiyə gətirmək, e, yəni sponsor olmadan, maddi dəstək olmadan belə bir layihəti hərsiyə gətirmək bu böyük bir işdir. E, amma yenə də, e, yenə də mən fikir bildirməyi irad bildirməyi, bəyənməyi və ya bəyənməməyi ilə tamaşaçıya ehtiyarı buraxmaq istərdim. Bu da sözünə gəlir. <Sessizlik> bu zamanda irad cavab göstərməyisə və bu qarolarda da bunun arxasında anlamışım yoxdur. İndi ora baxdıqdıq bu işdə mənə yardım əlini uzadan insanlar oldu. Bu işdə mənə köməkçi olan insanlar oldu və mən o insanlara təşəkkürümü bildirmək istəyirəm. Kadrdə olan insanlar, kadr arxası qalan insanlar var. Mən onlara çox dərin minnətdarlığımı bildirmək istəyirəm. Yəni bir kəlməyə, bir xahişə öz evinin qapısını açanlar oldu. Çox sağ olun, var olun. Sizə təşəkkür edirəm ki Bu işdə, eee, yardımçı oldunuz. Bu işdə, eee, kömək göstərdiniz. Eee, çox sağ olun.